bugün Kərbəla şəhidlərinin 3 mərasiminə toplaşmışıq. Bir hədis Peyğəmbər sallavatullahdan oxuyub bu gecələrin əhvalatına toxunacam. Peyğəmbər sallallahu buyurur ki, Səyati alən-nasi zamanun la yukrimunəl uləmaə illa besovbin həsən. Bu sözlərə biraz qısa bir hədisdir. Amma hər birinin barəsində çox danışmaq olar. Mən izahını vermədən elə hədisin mətnini tərcümə edib keçəcəm. Özümüzlükdə bir analiz eləyək, təhlil eləyək ki, 14 əsr bundan öncə Peyğəmbər sallavatullahın buyurduğu kəlamın bugün təsdiqi var yoxsa yox? Yəni bugünkü günümüzdə biz bu hallarla qarşılaşırıq yoxsa yox? Buyurur, Səyati ələn-nasi zamanun la yukrimunəl uləmaə illa besovbin həsən. Deyir, bir vaxt gələr, bir zaman gələr, cəmaat, insanlar alimlərin elminə görə yox, onların gözəl geyimlərinə görə onlara hörmət edərlər. وَلَا يَسْمَعُونَ الْقُرْآنَ إِلَّا بَصَوْتٍ حَسَنٍ. Bir vaxt gələr, cəmaat Quranı gözəl səsi olana qulaq asar, Quranın özünə qulaq asmaz. Yəni, düz oxuyur, səhv oxuyur, qaydalara riayət edir, etmir, ona diqqət eləməz. Bəzən görürsən ki, insanlar xoş avaz və xoş sözün dalıca gedir. وَلَا يَعْبُدُونَ اللّٰهَ إِلَّا فِي شَهْرِ رَمَضَانِ. Vaxt gələr, bəzi insanlar Ramazan ayı gələndən gələnə Allaha ibadətində diqqətli olar. Görürsən ki, belə də yatır namaza qalır, amma o başlanlıq yeməsə oruc tuta bilməz deyə o başlanlığa görə bir ay namazın qəzaya vermir. Elə vaxtında bəzən gecəni də oyaq qalır ki, birdən yatsa o başlanlıq gedər. Be eşqi, be ehtiramı o başlanlıq görürsən adam gecəni də oyaq qalır. Buyurur, bir vaxt gələr, bu hal baş verər. Yalnız Ramazan ayında daha çox diqqət göstərərlər. Buyurur, bir vaxt gələr, la səbrə li füqəraihim. Yoxsullarında səbir dözüm qalmaz. Kasıb, yoxsul insan səbri ilə maniyələri aşırdı, problemləri səbr edərək. Allah heç bir ailə başçısını, ailəsi və balaları yanında xəcalətli eləməsin. Allah heç bir mərdi namərdə möhtac eləməsin. Yoxsul insan səbri ilə keçinir. Amma deyir, bir vaxt gələr, yoxsullarda da, kasıblarda da səbir kasası daşar. Səbir deyə bir şey qalmaz. وَلَا سَخَاءَ لِأَغْنِيَائِهِمْ. Bəzən görərsən ki, varlı və zəngin insanlarda səxavət qalmaz. Məsələn, başqa yerlərə pul xərcləyəndə narahat olmaz. Amma Allah yolunda istəyəndə adamın ruhu təlatümə gəlir. Məsələn, narahat olur. Buyurur, bir vaxt gələr, onların varlılarında səxavət olmaz. Buyurur, belə hallar olanda la yəqnəunə bil-qəlil və la yəşbəunə bil-kəthir. Deyir, Allah az verəndə qani olmazlar, çox da verəndə gözləri doymaz. Görsən, biraz sıxıntılar olanda, indi olduğun hala təvəkkül eləyib, Allaha şükür eləmək əvəzinə, indi nələr deyilir, ən mədənisi əksəriyyətdir, Allah kəssin bu yaşayış, belə də yaşamaq olur. Mən yaşamıram, mən sürünürəm və s. Nələr. Buyurur, azla qani olmurlar. Çox da verəndə o belə el məsəli var, deyir, tarı verəndə bəndə gümana gələr. Bəzən də o aludə olanda, təbii ki, dünyası olmayanın axirəti olmaz, dünya axirətin bir tarlasıdır. Bunlar öz yerində. Amma bəzən görürsən ki, elələri axirətini dünyasına satırsa, bu xoş bir şey deyil. Peyğəmbər sallallahu buyurur ki, cəmiyyətdə elə bir hal alar ki, onların içərisində belə insanlar olar. Himmətuhum butunuhum.
onların fikirləri, zikirləri ilə qarınları olar. Axşam yatanda elə sabah nə yeyərəm deyə düşünür. Bəzən insanlar arasında belə bir hal formalaşar ki, dinuhum darahinuhum, pul qarşılığında dinlərini dəyişərlər, din satarlar, din alarlar. Yəni müəyyən məbləğ qarşısında zaman gələr, insanlar öz dinini dəyişər. Biz bunları son yaxın elə 10 illikdə müşahidə etmişik. Bu xəvaric təkfirçilərin görürsən ki, məzhəbini dəyişib, nə bilim dünənizən bir yerdə namaz qılır, amma fikrini dəyişib, düşüncəsini dəyişib, biraz dərinliyinə gedəndə sıxıntı olub, əl tutublar, əl yetiriblər, onun qarşılığında görürsən adam öz dinini neyniyib, satıb. Peyğəmbər salavatullah buyurur ki, buyutuhum məsaciduhum. Bəzən həmd olsun düzdür bizim məscidimizə gənclərimiz, cavanlarımız gəlir. Amma səmimi etiraf edək ki, bir çox yerlərdə, xüsusilə bölgələrdə, uzqar yerlərdə, kəndlərdə məscidlərin halı acınacaqlıdır. Məscid qapısı açan yoxdur. Məscidə gedən yoxdur. Amma qiyamət gün əgər məscidin haqqı əda olunmasa, o kəndin, qəsəbənin sakinlərindən, o kəndin cəmaatından məscid şikayətçi olar. Allahım, məni məndə sənin üçün ibadət etsinlər deyə inşa etdilər, amma nə qapımı açan oldu, nə gələn oldu, nə gedən oldu. Ona görə bu məsələlərdə biraz diqqətli olmalıyıq. Buyurur, yəfirrunə minəl uləmai kəma təfirrul qənəm. Bir vaxt gələcək ki, insanlar o qoyun qurddan qaçdığı kimi, canavarı görüb pürküb qaçdığı kimi, bəzi insanlar elə alimləri də görəndə uzaqlaşacaqlar. Məsələn, görürsən, bir məclisə daxil olursan, adam orada bir saatdır səndən qabaq oturub danışır. Sən ki, daxil oldun, bilirsən danışacaqsan, dinlə danışacaqsan, deyir, bir fatihə ver, tələsi. Gedib çöldə danışır, yəni orada söhbətini etmir. Bu sadaladıqlarımız ki, deyir, elə ki, baş verdi cəmiyyətdə, İbtəlahumullah bisəlası xisal. Allah 3 bəla göndərər. Buyurur, onlardan birincisi əvvəluha yərfəul bərəkətə min əmvalihim. Birinci bəla bu olar ki, bir ay qazanırsan, bir gündə elə gedir. Hara gedir, heç bəzən fikirləşirsən ki, ağa, hara xərclədim? Hey, fikir eləyirsən. Buyurur, birinci bəla bu olar ki, Allah onların qazanclarından, mallarından neyi götürər? Bərəkət neyi deyirlər? Bərəkət görkəmcə az, mahiyyətcə çox. Amma bərəkətin olmaması təbii ki, çoxdur, amma bir fayda da yoxdur. Bəzən görürsən ki, biri 20 il ömr eləyir, Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Amma xalqın tarixi, millətin yadında qalır. Bəzən görürsən, biri 80 il, 90 il ömr eləyir. Heç bir dərdə dəyməyib, heç yadda da qalmır. İnsanın malı da belə, ruzisi də belə, ömrü də belədir. İkinci, buyurur ki, Yusallitullahi aleyhim sultanan caira. Allah verdiyinə şükür edilməzsə, naşükürlük və s. Buyurur, ikinci bəla, Allah onlara rəhm eləməyən bir sultan, hakim, idarə eləyən bir hökmdar təyin eləyər, onların heç birinə rəhm eləməz. Bu, başımıza gələnlərdə heç kim yaxasını qıraq çəkə bilməz, ha? Burada sənin də payın var, mənim də payım var. Üçüncü buyurur, Allah bu 3 bəlanın üçündən də hamımızı qorusun. وَالثَّالِثَةُ يَخْرُجُونَ مِنَ الدُّنْيَا بِغَيْرِ اِيمَانٍ. İnsan bir hala gəlib çatar ki, Allah onu dünyadan imansız aparar. Görərsən ki, əvvəli mömin imiş, amma indi dindən də çıxıb, gedəndə məsələn dinini də əlindən verib. Allah bu bəlalardan bizi qorusun. Muhammed və ali Muhammedə salavat-ı